Mən Qazax rayonunun 2-ci şol kəndi haqqında bir balaca tarixi açıqlama edirəm. Demək, kəndin tarixi evamızdan əvvələ təsadüfdür. Bu da kənddə olan küpədə olan qəbirlərin göstəricisidir. Sırf Körpü keçid məntəqəsinin yaxınlığında olan qəbirstanlıq, köhnə qəbir tapılan küpədə olan qəbirlər göstəricisidir. Demək, 2011-ci ildə arxeologiyanın şöbə rəisi Qarı Məmmədoğlu buraya gəlişi bu həmən bu təpənin başında gəlir qazıntı aparılması şəhərinin, Hunan şəhərinin burada tapılması bu kəndin, yəni bu bölgənin daha çox qədim yaşayış məskəni olduğunu tam öz təsdiqini göstərdi. Demək, 1256-cı ildə Elxanilər Qafqaza hücumu nəticəsində həmin vaxtlarda bu şəhərə də hücum olunub, şəhər yerinə silinibdir. Şəhərin müəbbət sakinləri burada gizlənərək Elxanilər gedəndən sonra çayın sağ sahilində, dağın ətək tərəfində, Babakər dağı, Kəkil dağının ətək tərəfində özlərinə yaşayış məskəni salıblar. Digərləri Azərbaycanın müəyyən bölgələrinə dağılıblar. Məsəl üçün, Qazağın qədim kəndləri də dağ borçalıdır. Bunların bu bölgələrə Qərbi Azərbaycandır. Bu Qazaq bölgəsindən, Qazaq mahalının bu şıxlı bölgəsindən gedənlər həddindən çoxdur. Demək ki, kəndin bugünkü gün qəbristanlığında köhnə Osmanlı əlifbasında yazılan qəbristanlığında kəndin 1750-ci illərin qəbirlərində baxırda orada Sərvəlli adı da keçir, Sərvəlli cəmaatı yazılır. Sərvəlli cəmaatı əlavə də bildirim ki, Anadoluda Sərvəllilər qəsəbəsi var, Şıxlı köyü var. Bu da mən Bekaroğlu'nun tarixinə baxanda onlar göstərdi ki, Azərbaycandan gəlmədilər. Ancaq tam dəyək göstərə bilmirlər ki, Azərbaycanın hansı bölgəsindən gəlmədilər. Bu da onu göstərir ki, deməli bizim bu bölgənin daha qədim yaşayış tarixinə malikdir. İnsanları da yerli Qarapapaq, Xəzər kökənli türkləridir.